Hər kəs salamlayıram. Ələddin Məmmədli ilə model hesab kitabından integrallar mövzusundan belə bir integralın həllinə baxaq. Və baxacağımız integral eyni zamanda Demdoviçdən 1997-ci integraldır. İntegralımız bu formadadır. İntegral surətdə sinus qx bölünsün kosinüsdən 4x dx bərabər. Bu integralda surətdə və məxrəcdə ya sinus x yaradır, ya da kosinus x yaradır, əvəzləmə aparmaq əlverişlidir. Biz sinus x-lə kosinus x-ə gətirərik, ona görə məxrəcə təyin kosinusuna 4x, surətdə də sinus kub x yazarıq, sinus kvadrat x vurulsun sinus x dx bərabərdir integral sinus kvadrat x yazarıq 1 minus kosinus kvadrat x sinus x-i diferensial şəkildə salacağını salarıq. Nəyin törəməsi sinus x eləyir? Mənfi kosinus x-in törəməsi. Onda olar b kosinus x və mənfi kosinus x demişdir deyə qarşıya mənfi atır. İntegralın qarşısında bərabərdir mənfi. Məxrəcdə də kosinus üstü 4x olduğu kimi saxlayırıq, bərabərdir mənfi integral. Əgər biz bundan sonra kosinus x bərabərdir p əvəzləməsi aparsaq, onda bizim integralımız bu şəklə düşəcək. 1 minus t'nin kvadratı dt bölünsün, t'nin üstündə 4. Bərabərdir. Mən sonda aldığımız bu integralı ayrı-ayrı integralların həll şəklində yazaram. Onda olar mənfi integral 1 bölü t üstündə 4 dt, yəni dt bölünsün t üstündə 4. Minus yazmalıydım, qarşıda da mənfi olduğu üçün olacaq sinus integral t kvadrat bölü t üstü dt olmalıydı. T kvadrat da t üstü 4'ə böləndə olar 1 bölünsün t'nin kvadratı dt bərabərdir. Nəyin törəməsi? Mənfi 1 bölünsün t üstü 4 eləyər. Biz deyirik ki 1 bölünsün 3 vurulsun t üstündə 3'ün törəməsi nə verir? Mənfi 1 bölünsün t üstündə 4. Nəyin törəməsi 1 bölü t kvadrat eləyər? Deyirik ki minus 1 bölünsün t'nin törəməsi sinus s'yə bərabərdir. Bundan sonra biz apardığımız bu əvəzləməni sonda cavabda nəzərə alsaq, onda bizim integralımızın cavabı olacaq 1 bölünsün 3 kosinus üstündə 3x kosinusun üstündə 3x yəni kosinus kub x minus 1 bölünsün kosinus x minus s.